yəni ki, sənətkar məsələsi? Münasibətlər yaxşı olmalıdır. Əslində, biz çalışaq ki, münasibətlərimiz yaxşı olsun. Bax, İlhamə Quliyeva var idi, əlinin də qohumu idi. Mən bu qadın üçün ölürdüm balacalıqdan. Bacılarım bilir də, mənim qədər ona qulaq asan yox idi. Və mən onu təriflədikcə o məni pisləyirdi. Bax, niyə? Mən onu təriflədikcə o məni pisləyirdi və ona görə belə fikirləşəm ki, heç kim heç kimi pisləməsin. Valla, 5 günlük dünyadır. Məsələn, bir sözüm, verilişim vardı, yadına da əl verilişim vardı. Allah şahidi ki, uşaq qoy danışımda qeybət olacaq. Mənim verilişimdə olmuşdu bir dəfə. Yox, mənim öz verilişimdə. Sizin öz verilişimdə olmuşdu, məndə də olmuşdu bir dəfə. Mənim verilişimdə, deməli, qoy tamaşaçılar işlərdədir. Ona görə deyirəm ki, yəni, heç kim pisləməsin, heç kim. Deməli, mən bu xanımı ürəyim gedib də, onun üçün də balacaqda mənim ən sevdiyim oxuyan oğlum. Mən onu təriflədim, veriliş qutarır, bu deyir ki, mən gedim televiziyanın başçısının otağına, ona da deyim. O televiziyanda başçısı həmişə gələrdi mənim verilişimdə. Gecə olurdu verilişim, gəlirdi mütləq. Çıxır, uşaqlar mənə deyilər ki, çıxıb deyir ki, neynirsən, ne bağlı da bu verilişi. Bayaqdan saat yarımdır. Mən bu qadını tərifləyirəm. Yəni, bu beysiz elə bir şeydir ki, mən elə gəlir ki, Sonra bir dəfə verilişdə canlı bağlantı oldu. Siz mükafat almışdınız Amerikada. Yadınıza gəlir. İlhamə xanım da oturub mənim yanımda. Mən zəng eləmişəm. Brilliant xanım telefon xəttindədir. Alo, Brilliant xanım, salam. Brilliant xanım telefonda da artıq mükafatı alıb. Amerikadan biz bağlantı qururuz. Hə, təbrik eləyirəm sizi. Ondan sonra nə gözəl. Valla, mən çox sevindim. Siz layiqsiz. Bu ödülə, bu mükafatı. Hə, İlhamə xanım. Baxdım, gördüm ki... Rəhmətliyin üzü necə dönüb, belə, belə çox, deyəndə, nə danışın, kimdə olan, onu insanlar görüb olsun, milyonlarla. Sağ olaydı ya. Nə danışın, biz...